başkalarının cavanlara eyib saydığını Əli ibn Əbu Talib üstünlük sayır onlara. Biz qoca kişilər cavanlara nəsihət eləyəndə həmişə nə deyirik? Deyirik, başa düşmürsən hələ. Eyb yoxdur, yaşın keçər, başa düşərsən. Tam belə deyir də, düzdür. Həzrət deyir ki, sən indi başa düşərsən, qorxuram, sonra başa düşməyəsən. Tam əksindir. Deyir, elə indi başa düşə bilərsən sən məni. Qorxuram, yaşın keçər, başa düşməzsən. Bunu ancaq Həzrət Əli deyə bilər. Bütün qaydaların əksində danışır. Bu deyir, sən cavansan, insanlıq potensialın çiçəkləndiyi dövrdür. Sən məni başa düşməyəndən sonra kim başa düşsün? Gücdən, qüvvədən düşəndən sonra da həyat səni məcbur edib sakitləşməyə, ondan sonra bu sözlər sənin dərdi və o qədər də dəyməyəcək. Qocalığı görən cavan, dolub daşan enerjisini boş şeylərə sərf eləməyəcək. Qocalığı görən cavan cavanlığından düzgün istifadə eləyib daha çox zövq alacaq həyatdan. Həyatı sönməyəcək, alovlanacaq. Çünki qocalığı görməyən gənc enerjisini israf eləyir və zəifləyir, sonra bədbinləşir. Biz bu nöqtələr haqda düşünmüsünüz. İnanın ki, çoxumuz düşünməmişik. Kimisə dünya ram eləyib, sakitləşdiribsə, məcbur olub sakitləşməyə, bu yola gəlmək deyil, bu yoldan çıxmaqdır. Bu xarab olub, bu itirib o enerjini.